kanala abunə olmağı və bildirişləri açmağı unutma. Davam eləyək dostlar, qaldığımız yerdə bu Fərhad Mən Septem, Fərid Nasiminski, Cahad Gənclikski, Rüstəm Vasmoyski, Rəşad Yasamalski, Timur Razinski. Pistol. Aha, davam eləyək. Pişikdir o. İtə oxşuyur amma. Buradan da qaç, buradan da qaç. Havada gəzir özdə pişik. Oyunda deyirəm, qalan hər şey mükəmməldir, mən pişikləri ilişirəm. Davam eləyək görək, hamamlara gedək, nə qaraq? Nədir bu? Qaqa, ora düşmədin. Kim olursan, ol içəri şəhərdə ağıllı ol. Maliyar Kərim, sənə əjdaha lazım. Bağışla atan, oğlun Vorzakon. Bu fontun adı Alborotodur. Ev kirayı verilir yazısı yazılan, nəysə. Nəysə, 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 baxdım, şey oldum, bir təhər oldum yazılara. Belə vəziyyətin, ay sal, tamamilə razıyam. Belə vəziyyətin içinə. İndi buzlu suyun içinə də tullan içinəsin. Axı, o lazım sənə. İstirahat edim, yıxılım, yatım, buzlu suyun içinə girim, girim, soyuqda. Ay, dalbayobsan sən, qışın günündə soyuq daşın üstündə adam uzanar soyuq daşın üstündə. Buna baxdı, mən üşüdüm, ey təzdən. Mən qara kafirlə dalaşasın yəyən. Mən təpə gəzi öldürdük. Dalbayam. Qız qalasına yol. 21 dekabr, 2021. Deyən oyunun sonuna gəlib çatmışıq. Üşüdüm, üşüdüm, üşüdüm. Baxdım mən üşüdüm, ətə. 146 metr. Uy, blə, biz siz nə qədər gedəcəyik onda burada. Ə, sən öldürmüşəm da. İndi ala. Yaxşı, yaxşı, yaxşı. Bu nə dalaşmaqdır, bu nə dalaşmaqdır, uf, bu nə dalaşmaqdır, amma. Dəyən, mən burada baltadan başqa heç bir silah tapmadım ki bu oyunda. Sənə qılın... Nə oldu? Dala. Gəl bura, gəl bura. Gəl. Mən də bilet bayaqdan bundan əlləşirəm öbürdə. Fıs, ha, fıs, gəl, fıs, fıs. Bu, vəbşə, bu, yeri rahatdır bunun, vəbşə. Ha, sən də öldürmüşəm, öldürmüşəm, sən də öldürmüşəm, qırıl. Qırıl, qırıl. Ooo, qələt elədim. Tak, o qaçan kimdir vəbşə ora pastayanla? Baxan deyər ki, zombi apokalipsi oyunu deyə. Uzaqda kimsə dayanıb elə o.
Sən kimsən amıq? İndi Fərhadın anası çıxacaq, bax o. Məncə o tərəfə getməliyik. Mənə nədənsə ürəyimə damıb ki, Fərhadın anasıdır. Fərhadın anası Fərhadın arxasıca katakombalara getdi və yox oldu. Meydi tapıldı, yox. Tapılmadısa deməli odur. Qana bax. Fıs, fıs, fıs. Qan. Nə qəşək. Canım azdı, blə. Bir dənə can yeri yoxdur. Qırıl da. Sən öldürəcək mənim də qarğı. Zəhləm gedir, bax, ürək döyüntülər belə qulağın dibində çıxanda. Nə, mən də gəlim ora. İşə düşdüm də bu qarğaların əlindən. Bu qarğaları necə öldürürüm? Öldüm. Gəlin bu tərəfə gedək ora. Orada qarğalar bizi öldürdü. Nədir burdan? Tərcümə elə. Gecə keçəcək və işər tanrısı əhrimanın qüvvələrinin son döyüşə çıxaracağı gün gələcək. Yəni indi. Bizə inə şapalaq vurasın eləsən? Yox. Gəlməzsən ki arxamıza, yox. Amma bu... Oy, o, o, bu, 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 bu. Səni də öldürmüşəm, narahat olma. Hala bu bir. Bu... Burdan, amıq. Fərhadın bu dalaşmaq taktikasını başa çəmirəm mən. Gah vurur, gah vurmur. Fıs, arxadan ona kəm fıs elədilər. Hah, canım yarıya düşdü. Al, aldı. Al, aldı. Qalan yarısında qarğalar salacaq aşağı. Bir yerdə can yoxdur buralarda. Yazı görürəm burada. Yazılar oxumaq lazımdır. Acı dilin yarası qılınc yarasından pis olur, düz deyir. Düz deyir, ata düz deyir. Ona görə də dostlar, kimlə necə danışdığınıza fikir verin həmişə. Əsas da yaxınlarınızla. Adam birdən istəməz, yaxınlarına elə bir söz deyir. Sonra illərlə pis olur. Siz haradan çıxdınız belə? Soruşmaq ayıb olur. Breakdance oynamağına bax onu. Siz niyə ölmüsünüz? Aha. Tak, kaçtık, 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 kaçtık. Qaçdıq, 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 qaçdıq. Çünki 2 dəfə ölmüşəm onların əlindən. Gəlmirlər ki, arxamca. Vəsio, gəldik qız qalasına çatdıq. Sən öl, gəlirlər. Bilmirəm, tabun yanına qaçıram. Gəh, qara donlu kafir, gəh. Hoba. Aha, qılınc verdi bizə. Hə, yox, demişdim.
Aha, qaradanı kafirlə dalaşırıq. Tapanca yoxdur. Ay səni biz bala. Sən bunu döyüşməyinə bax. Nə oldu? Çüt-çüt vuran kim yox oldu. Mən yorur e, yorur e məni. Ay sənin taktikana. Buna bax e. De ala. Yandım mı amık? Dəni, bu üstünə cummaq taktikasıdır bundan ancaq. Sən gözə, mən də səni yoracam, bled. Bursana mamıq. Fərhad da arada el amıqlıq eləyir. O nə səslər çıxarsın, hə? Abi, bu nə hərəkət deliksən? Ədə, sən yarım saat belə qırışacaq səndən burada. Gəldim, hala. Hala. Bunun üstünə cummaq lazımdır, buran kimi cummaq lazımdır. Haradasan hə? Oh! Bax, bax, bax! Gəl, sən şərəfsiz gədə. Dum, bləd! Gözdə sən. Elə arxaya zadni verə-verə qalarsan, bax belə-belə. Gəl. Vur qaç taktikası deyə bunda. Həbə pis olur, bax. Qılınc olanda yaxın durmur. Tapança olanda elə yapışır ki məndən. Bir darıq canım var, bax. Bir darıq canım var. Gözləməliyə mənim var, vursun da o. Haa, helə. Gözləməliyəm vursun məni. Aha, oradan çıxdı nə? Dəbə, gəl. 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 Ayaqqabı açılmışdı, onu bağlayırdı. Gəl, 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 gəl. Bir dənə, iki dənə odar vurdum, ölürsən. Vay! Səni, yobunu... O nə idi bilə? Axrimanın altında olmaqla deyilək, gəl bilə, axromazla döyüşçüsü buradadır, gəl. Gəl bilə. Göydə göy gör, uşağı yerdə axromazdır uşağı, gəl bilə. Aysa, gəl. Sən başın üzüm gəl. Gəl. Ala. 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 Qoydun mu peçinə? Qoydun mu peçinə? Qaradon kafir bilə. Vso, qaranlıq şeyləri hamısını döydün hə. Nə qaldaş görüm kitabı. Gecə keçəcə və şər tanrısı Ahrimanın qüvvələrinin sonuncu döyüşə çıxaracağı gün gələcək. Ulduzlara bax, onlar əsas düşmənini göstərəcək. Deyəcək, əsas düşmən sənsən. Draco, Botes, Virgo. Ay bilə. Əjdaha? Ay bilə.
Ay blə. Əbəsdin da. Bunun qaçmağına baxın. Orada zombilər. Düşə yoxdur geri geçiş. Başarsan geri qaçış yoxdur. Qız qalas. Aha, elə bildim orada gizlənmə. Ha, qatya, nəcə daha açamayacaq qapını. Ha, zombilər açmaq istəyirdi, başa düşdüm. Qız qalası nə vaxtdan belə hündür olub? Nə vaxtdan belə geniş olub? Mən heç ayaq üstə duramıram burada qız qalasında. Bu nədir? Ovçu şeypuru. Qədim dəf. Dəhnə nəfnəsli musiqi alət yaxşı. Bataryam azdır. Oyunun sonuna yaxınlaşırıq deməli, məntiqə görə. Yəni, elə demişdilər. Bu zombilər var imiş burada. Davay, qalx. D hanı, D. S. Aha. Nəsə qəribə səs çıxdı. D hanı D. Oyun dondu, hə D. Hala. Skyrimdəki səhniyə oxşadı. Oba, oba Fərhad. Oba, ah. Oba Fərhad. Fərhadın ilə yerişinə baxın, bomba oğlan yerişi. Burası başa çamıram. Qız qalası nə vaxtdan belə geniş olub, hündür olub. Ay, yedi. Qucaqlaşdıq, yandıq. Belə qucaqlaşın, yatın. Əlim ilişdi. Son anda oyun dondu. Qalanın damına qalxın. Oy bilə, nə idi o? Buna baxdıq. Valla, şey. Əlim, yəni səhv saldım. A. Sonra. S. D, yox. A, D. Bu da S olacaq, bax. S, A, D, S, ay, S, davay. Şoşqaladın, davam eləyik. D. Sonra. A. D. Davay. Bu da getdi. A. Bunu da təpik vur. Qutardı. Dua eləm qutardı. Nə olar? Ha, qutardı, şükür. Buna nə yazmışsan? Nə? Tərcümə elə. Gənc yatan şahsədəyə aşıq hökumdarın oğlu həmin səltənətin zirvəsinə qalxmaqdan və qalaya girməkdən əvvəl girişdə rastlaşacaq. Nə bilə? Nə? Sual, əcdaha nə ilə öldürəcək? Tapança ilə? İki dənə göy, şey, göydə iki dənə göy. Göy nədir? Ay. Orada da zombilər. Ört bağla, qapına bağla. Ya əcdaha, ya zombi. Məncə əcdahadan ölmək daha maraqlıdır. Bəsə sual, əcdaha necə deyəcəyik? Düş aşağı, Ay bilə. Düş aşağı. Ha, düşdü. Hala. Hala. Ay bilə, atsana canını apardıq. Keçən dəfə çox aparmışdıq. Zato mənim canımı baba tapardı, amıq. Gəl sən əcdaha Haradasan? Görmürəm. Ay bilə, deyirəm də görmürəmsə deməli üstümdədir. Onun fürməyinə baxın siz dənə. Ala. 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 Davay, budundan, götündən. Bir nənə sıda qoy. Vso, de ala. Sən əcdaha əlinə mi? Davay.
Döyüşçü köp olun samurayda vay. Hani başı, başını qopardın. Görürsünüz da bir dənə adi alim tarixçi əjdahanı öldürə bildisə, demək siz də bu həyatda hər şeyi bacararsınız. Aha, son nəfəsini vermək istəyir əjdaha. Nə, nə oldu? Ay Allah. Aha, deyəcək ki, qara pis tərəflərə keçək. Şey, ahriman tərəflərə keçək. Aha, dedim də pis tərəfə deyir keçəcək. Ay bilə, çox belə maraqlı da hekayəsi falan. Bizə seçim verirlər burada yoxsa? Aha. Nə baş verir? Fərhadın çəkdiyindən mənə də verin. Fərhad nə çəkib, nə yiyib içir? Əjdahanı zindana salın, şər tərəfinə keçmək. Dedim də seçimi mənə veriblər. Ay bilə, çox maraqlıdır. Yaxşı tərəf seçək, pis tərəfi. Maraqlıdır, maraqlıdır, maraqlıdır. Şər tərəfə keçsək nə olacaq? Axırı pis olacaq. Ona əjdahanı zindana sal, biz yaxşı tərəfdən olduq. Sal əjdahanı zindana. Ay, sol, adam özünü birinci xilas edir, yəni eləməyinlə. Eqoist adamdır, Fərhad. Əjdaha da dal boyub da durub qaçmır. Xeyir qüvvələri, xeyir qüvvələri deyirsən, han xeyir qüvvələri? Hayat onunla. Kalpasalarını çək baxaq da nə olur? Əssalam. Günün qəhrəmanı Hüseyni verdilər mənə. Achievement-ın verdilər nailiyyətini. Achievement deyəndə bilin ki, nailiyyət istəyimdə. Pist ölüm. Bu həyatda hər şey karma ilə dolaşır. Başa düşürsünüz, karma ilə. Yaxşılıq eləsən, yaxşılıq qabağına çıxır. Fəxr elə özündən, amma bu arədə heç kim bilməyəcək. Nə pis oldu, nə pis oldu. Senari yazmağa gəlmişdik. Oyunumuzu oynadığınız üçün təşəkkür edirik. Oyun çıxartdığınız üçün sizə təşəkkür edirik. Bu bir, ikincisi də bu oyundan nə nəticə əldə elədiniz, nə öyrəndiniz? Mən bir sizin öyrəndim. Bir, alim olmaq təhlükəli bir şeydir. İki, Fərhadın çəkdiyindən istəyirəm. Və başım, millət, oyunu bitirdik. Maraqlı oyun idi, qısa oyun idi. Neçə, 3 bölüm oldu. Yox, 4 bölüm oldu. Hətta 2 bölüm deyiləm yollardı. Hətta 1 bölüm deyiləm yollardı, amma maraqlı oyun idi. Yəni, yalan deyim. Bu heykəli də özünü desəm görməmişəm, heç realda. Bəlkə də görmüşəm, fikir verməmişəm. Hə, maraqlı oyun idi, yəni yalan deyim. Musiqilər də qəşəy idi bəziləri. Bəziləri yox. Şeydir də, yəni, zövq söhbətidir.
Mən deyim. Babat idi, yeni oyun gözləyirəm şəxsən. Belə bir trash oyun olsa, amma yenə oyun olsun. Bilirsiniz dostlar, mən adətən belə eləmirəm. Yəni bir sonluq seçirəm, həmişə oyunda axıra qədər oynayıram. Amma bu məncə qısa oyun olduğuna və istisnalı oyun olduğundan dedim ki, bunu sizə hər iki sonluğunu göstərim. Birində biz şey nədir? Xeyri seçirik, yaxşı tərəfdən oluruq və əjdahanı zindana salırıq. Və bizə sonda seçim verirlər. Ya baba, bundan əvvəlki əsas seçimimiz əjdahanı zindana salmaq idi. Mən qayıtdım, bu mərhələni təzdən keçdim ki, yoxlayaq, şər tərəfinə keçsək axırı nə olur? Yoxlayaq, görək nə olur. Okay, Dragon. I will join the dark side. Join the dark side. Niyə öldürsən amma konu? Hər daha niyə öldürdün? Hə, nə oldu? Özün oldun, qara donlu kafir əcdaha. Aha! Dünyanı məhv elədik. Aha, Bakı yanır. Bütün dünya yanır, apokalipsis. Aha, dedim də özü şey kafirə döndü, qara donluya. Qılıncdarın anamıq. Təxmin eləmişdim belə sonluq olacaq bunda da. Vəssalam. Bu da ikinci sonluq. Vəbşim dostlar, videonu izlədiyiniz üçün təşəkkürlər. Axıra qədər izləmişsinizsə demələr ki, ikinci sonluğu bilirsiniz. Və çox sağ olun izlədiyiniz üçün. Like atmağı unutmayın, kanala abunə olmağı unutmayın, dəstək olmağı unutmayın. Və yadınızda saxlayın. Tək əldən səs çıxmaz, bilmirəm niyə bunu dedim, prosedur əmindən keçdi dedim. Özünüzə yaxşı baxın, növbət videolarda görüşənə dək.